Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsi əməkdaşları daxil olmuş məlumat əsasında Binəqədi rayonunda əməliyyat keçiriblər. Axtarış tədbirləri nəticəsində Binəqədi rayonu ərazisində yerləşən körpüdəki quyudan 1 kilogramdan artıq heroin aşkar edilərək götürülüb. Davam etdirilən tədbirlərlə narkotik vasitəni oradan götürməyə gəlmiş Bakı şəhər sakini əvvəllər məhkum olunmuş Vəliyev polis əməkdaşları tərəfindən saxlanılıb. Şəxs axtarış zamanı ondan 8800 dollar pulda götürülüb.